Ciddi adam olmağı öyrənməlisən. Əgər sənin çox kiçik də olsa, əldə eləmək istədiyin bir şey varsa, sən ciddi adam olmalısan. Bizdə hara baxırsan, insanlar hər şeyi lağ obyekti kimi görürlər. Hamı bir-birinə gülməli videolar atır. Ən çox baxılan kontentlərin demək olar ki, arxasında komediya dayanır və s. Mütləq deməlisən, gülməlisən. Biz eləyirik uşaqlarla və s. Amma bu sənin ziddiyyətini aşağı salmamalıdır. Keçən dəfə hardasa bir 10 ildən çox görmədiyim bir tanış vardı, məni gördü. Mənə elə qaqa necəsən dedi ki, yəni belə hırıldayaraq. Mən prosta baxdım ona, yəni sən heç mi dəyişmədin bu 10 ildən çox müddət ərzində? Vazifdirmi sən mənə elə müraciət edirsən və məndə ümumiyyətlə elə bir profilmi gördün, qaqa profil. Fikirləşirəm, bəlkə məndə nəsə bir səhv var idi, amma detala gedirəm ki, bu adam dəyişməyib. Əsas olaraq deyə bilərsən, qardaş salam, necəsən? Həm mədəni, həm ciddi. İnsanlar hər şeyə lağ obyekti kimi yanaşırlar. Ona görə də bir şeyə çata bilmirlər, sonra da şikayət edirlər. Dey gül, amma məsələlərə ciddi yanaş. Çünki bu sənin həyatında.